tək övlad sahibləridir. Ən də şərhis odur ki, ana sözünə ana deyilən bir xanım sonra o kəlmə həsrəflər. Deyilmi? Yəni indiyə nə qədər bəlli bir vaxta qədər eşitdiyin, müraciət olduğun bir şəxs və birdən birə ondan məhrum qalır. Hayır. Amma mən yenə də o, yəni belə deyək, Mən onu hiss etmirəm. Mənə deyəndə məndir məhər. Mən hər zaman mənim yanımdadır. Qolunuzda onadır, qədimxan. Bəli, bəli. Mən hər zaman ə, o məndəndir. Yəni kimsə kənardan onu görməyə bilər, hiss etməyə bilər. Amma hər zaman məndəndir. Mən özlüyümdə, içimdə. Çünki bəlli bir insanlar var ki, isyanı. sən niyə sən eləmədinsən? Elədim. Deyim özümü ödürəcəm, övrməyəcəm axı özüm. özüm. Kimə laqram ki? öldürüm özümə, gedim öldürüm. Deyəcəm ki, öldürdün, görürsüz ki, mən də özümü öldürdüm. Mən də öldüm, mən də yoxam. Amma mənim qaşımda mənim anam var. Çünki e, ondan ə, öncə məm atam bu dünyasını dəyişmişdi. Allah ilə nəzəri rəhmət bəlsin və mənim anam var. E, mən bilirəm ki, bir qız kimi, bir övlad kimi Allah mənim qardaşlarımın canını saqlasın, amma mən bir övlad kimi mən mən olmasam, məsələn, mənim anam belə deyib də, mənə çox bağlı insandır. Ana görmək onu yaşatmalı yəni. Allah can sağlığı versin. Allah sən. bütün valideynlərə. Sizə can, baxıb həmişə sevinsin övladları ilə baxıb, baxıb sevin. Ona sən. görə ya anama görə bunu eləməliyəm, həm də yalan demiş olur. Mən inanmıram belə bir şeylərə ki, mən özüm o olmasa mən özümü öldürəm. Belə şey yoxdur. Vallahi. Məsələn Nizlə... insanlar cəmiyyətdə burdan tamaşaçılar da baxırlar. Mən fikirləşirəm ki, bu əslində bizə e, deyilmiş ağ yalandır. Əgər təbii ki, siz o ağrının, acının heç kəs izah edə bilmərsiz. O sizin ağrınız, acınızdır. Siz onu çəkirsiz. Quem vira que